Antep əzizləri, Rəzzaq müəllim bizim verilişimizə iki əl yazma gətirib ki, və bildirir ki, bu əl yazmalar Talış tarixi üçün çox əhəmiyyətlidir. Rəzzaq müəllim, bu əl yazmalar nə haqqındadır, nədən bəhs edir? Zəhmət olmasa bu barədə izləyicilərimizə göstərin. Çox sağ olun, minnətdaram. Burada iki əl yazma var, indi yaxından da göstərərik biz. Mən qısa bir izah verim bunlara. Biri əxbərnamədir, bildiyimiz əxbərnamə. Mirzə Əhməd, Mirzə Xudavirdi oğlunun əl yazmasıdır. Bu əl yazma yazılıb 1882-ci ildə başlanıb, 83-cü ilə kimi tamamlanıb. Əl yazmada bəzi əlavələr var ki, əlavələr 87-də, 88-ci ildə əlavə olunub. Mirzə Əhmədin özü tərəfindən və yaxud onun oğlu tərəfindən. Nəsə bir qeydlər var, şeirlər var, falanlar var, olan sonraki qeydlərdir. Amma əl yazmanın sırf başlama tarixi 82-ci ilə aiddir. Biz bilirik ki, bizim internet səviyyəsində, ümumiyyətlə bizim bu Talış camiəsində tədqiqatçılar tərəfindən əxbərnamə ilə bağlı çoxlu fikirlər olublar, kitablar çap olunublar, əxbərnamənin Əli bəy Hüseynzadənin çap elədiyi kitabı var, belə deyək, nəşriyyatı var, sonra İsa Qaxundovun çapı var, yəni bu üzərində çox işlərim. Amma bu əxbərnamənin digərlərindən fərqi nədədir? Bizim gördüyümüz bu əxbərnamə əl yazma mənə gəlib çatıb Şəfaət Boli tərəfindən. Şəfaət Boli bu əl yazmanı Şəfaət Baxşıyev. Bu əl yazmanı İqrar, Akademik İqrar Əliyevin şəxsi kitabxanasından bunu ona bir vaxt ərzində verilib, bir neçə vaxt ərzində getirsin. Bu əsl öz əl yazmanı, yəni Mirzə Əhmədin yazdığı orijinal əl yazmanı bir neçə dəqiqə ərzində kopya eləsin, gətirsin, bura təhvil versin. Şəfaət Boli bu işi görüb və o ilk bunun kopyası, orijinalı bizdədir. Gəlib çatıb mənə Şəfaət Bolinin vasitəsilə gəlib mənə verilib hədiyyə şəklində. Bu məndədir indi, biz bunu tədqiq edirik, araşdırırıq. Əl yazmanın müəyyən hissələrini sizə göstərim. Bunlar fars dilində, nəstərlikli xətti ilə yazılıb. Burada müxtəlif əlavələr var. Biz görürsünüz, burada biz kopya şəklindədir, amma orijinaldandır. Elə bir əsl kitab orijinalının kopyasıdır. Bu əl yazmada xeyli səhifələr tərcümə olunmayıb. Təsəvvür edin ki, indi bizim əlimizdə olan əxbərnamələr ki, biz onları oxuyuruq PDF şəklində və yaxud kitab şəklində. Orada inanın ki, bir yüzə çox səhifə burdan tərcümə olunmayıb. Azərbaycan dilinə, ya Rus dilinə, ya nəminin Fars dilinə. Yəni, onlar tərcümə olunmayıb, bu belə qalıb. İndi səbəbi var, onun niyə tərcümə olunmayıb. Onu bizim tədqiqatçılarımız, mənlə birgə, ya ümumiyyətlə müstəqil, bu işi biz görməliyik. Bu əxbərnaməni yenidən, orijinalını təzədən, hər bir mənasını analiz edib. Çünki bunlar nəstəlik idi. Burada belə sözlər var ki, onlar elə, bəzi burada sözlər var ki, mən mütəxəssislərin məsləhətləşəndə elə Talış dilində qorunub saxlanmışdı sözlər. Elə saxlanıb burada. Burada bəzi hətta şeirlər var ki, o şeirlərə mənə mütəxəssis demişdi, o elə Talış dilində qalıb. Yəni, təsəvvür edin ki, 19-cu əsrə aid bir Talışın şeirlər də biz tapmış olaraq eyni zamanda. Ona görə mənim ricam budur ki, biz bu kitab üzərində biz ciddi işləyək, bu əl yazma üzərində, əl yazma bizdədir. Əslində, bu böyük bir xəzinədir. Bu xəzinə bizdədir, əxbərnamə kitabı bizdədir, onun tam variantıdır, ilk çapı, belə deyək, bizdədir. İlk orijinalının çapıdır, əl yazmanın öz çapıdır. Bu belə, yəni əxbərnamə haqqında mən məlumat verdim. İnşallah düşünürəm ki, bunun haqqında biz işləyərik. Növbəti əl yazma isə, bu da Talış xanlığının tarixindən bəhs olunur. Mən üzr istəyirəm, əxbərnamənin, yəqin ki, bizim oxucularımız, bilənlər bilirlər, biz bəlkə də ona ayrıca bir çəkiliş edə bilərik ki, əxbərnamədə olan müəllif nədən bəhs edir burada, nədən söhbətlər gedir, amma ümumi deyək ki, bu Talış xanlığının tarixindən bəhs olunur. Mirzə Əhməd öz atası Mirzə Xudavərdinin eşitdiklərini, gördüklərini vəzir olub. Mir Mustafa xanın vəzir olub, Talış xanın vəzir olub. Mir Həsən xanın, belə deyək, mübarizəsindən bəhs olunur, müharibələrdən bəhs olunur. Yəni, Talış xanlığının siyasi etno tarixindəndir o kitab, Talış xanlığına aiddir. Növbəti əl yazmaya keçək. Bu növbəti əl yazma mənə Mir Mustafa Talışkinski tərəfindən gəlib çatıb. Bu əl yazma yazılıb, deməli, 20-ci əsrin əvvəllərində. Burada əl yazma təzədən köçürülüb 1958-ci ildə. Əl yazmanın elə üstündə də bu qeyd olunub. Deməli, gördüyümüz kimi bu əl yazma orijinal olan, yəni ümumiyyət əl yazmanın müəllifi Mir Mövsüm bəy, Mir İsaq bəy oğlu Talışinski bunu yazıb. Mir Mövsüm bəy Lənkəran şəhərində yaşayıb, amma onların öz mülkü, torpağı Astarada, Pensər kəndində idi. Həm Pensər kəndində, həm Maşqon kəndində, yəni Astara kəndləri mülk olaraq
o şəxslərin olub. Onun əl yazmasıdır. Əl yazma sonradan özü, yenə təkrar şəxs özü onu rus dilində 1958-ci ildə aprel ayında təzədən qeydiyyata alıb və burada öz nəslinə, tayfasına, xan nəslinə aid olan bəzi məsələlərə toxunur. Burada xanlığın törəmələri, onun tarixi ilə bağlı detallar var. Burada biz görürük ki, çoxlu hissələrdir, əl yazmalardır. Burada xanların şəcərəsindən bəhs olunur və tarixindən bəhs olunur. Bu, Mir Həsən xanın müqaviləsinin sənədinin tərcüməsidir fars dilində. Mir Həsən xanla, deməli, 1817-ci ilin sənədidir bu. Fəxrinisə xanımın mülkündən bəhs olunur, Mir Həsən xan anasından anasının nə qədər mülk atıb. Sonra burada biz görürük ki, Talış xanımın, belə deyək, xanların və onun varislərinin mülkiyyətindən onlara nə qədər mülkiyyət qalıb. Bunlar hamısı orijinal sənədlərdir, bu varaqlar hamısı. Onlardan bəhs olunur. Burada kəndlərimizin adları da yazılıb, hansı kəndlərdə nə qədər vergi verilirdi. O vaxtı Talışda qiymət, belə deyək də, ekonomik, iqtisadi məsələlər burada göstərilir. Sonra bu sənəddə bəzi məktublar var Mir Abbas xanın. Onların tərcümələridir, rus dilində o vaxt tərcümə olunub. 1787-ci ilə aid olan sənədlərin tərcümələridir, hicri tarixdən götürülüb tərcümə. 1201 hicri tarix, miladi 1787 tərcümələr var. Burada çoxlu məktublar var ki, Talış xanlarına aiddir və onlar burada öz əksini tapır, biz bunlar üzərində işləyirik. Burada Cəngəmiranda məskunlaşmış Nurulla Bəyovlar nəsli, Zadigan nəslinin şəcərəsindən bəhs olunur. Onlar haqqında, onların mülkləri haqqında sənədlərdir. Burada gördüyünüz kimi müxtəlif farsçada qeydlər var. Sonra burada Abbasqulu Ağa Bakı xanovun kitabı Gülüstan İrəmə bildirilən fikirlər var. Talış xanının törəməsi tərəfindən, yəni Mir Mövsüm tərəfindən onun əlavə qeydləri var ki, o kitabın orijinalı ki var, Abbasqulu Ağa Bakı xanovun Gülüstan İrəmin. Onun orijinalı öz şərhi var, fikri var. Talışlar haqqında burada çox çox dəyərli məlumatlar var. Yəni bu əl yazmanı gördüyümüz kimi burada görürsüz çoxlu detallar var. Bizim Cənubi Talış xanları, onların bəyləri, onlar haqqında. Sonra burada Gürcü knyazı ilə məktublaşmalar var, Dərbənd hakimi ilə. Beləliklə bu əl yazma hələ çox belə deyək iş tələb eləyir. Biz bunun üzərində işləyirik və bu bizim Talış tarixi üçün, Talış xanın tarixi üçün çox-çox önəmli, nəinki Talış xanlıq tarixi, həm də Azərbaycan tarixi üçün çox yeniliklər gətirə biləcək bir mənbədir. Bu mənbə üzərində biz çalışaraq bunu işləyək, təzdən bərpa eləyək və elektron şəkildə salaq. Orada həm də Seyid Əli Kazımbəyoğlunun bu mərhumun, bu şəxsin həm də yaxın dostu olub. Ona aid də burada qeydlər var, onun oğluna, onun özünə aid və Talış haqqında da burada çox-çox dəyərli məsələlər var. Talışın yaranması, Talış sözünün mənşəyi barəsində, Talışların tarixləri barəsində. Yəni, bu əl yazma çox dəyərlidir. Mən bunu deyəcəkdim. Biz bunlar üzərində işləyirik kollektiv şəkilində ya tək şəkildə işləyirəm mənşələri və biz inşallah bunu PDF şəkli sizə təqdim edəcəyik.